Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 15 avqust saat 12 radələrində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində arabi güclənən cənub-şərq küləyi əsir. Yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir.